Ukrayna ordu sıralarında Ruslardan Ruslara karşı savaşanlar var. Özgürlük savaşı, vətən məhəbbəti, vətən qorumaq ve bu savaşlarda iştirak edirlər. Bu sözleri Kanal 13'ün müsahibəsində Ukraynada yaşayan soydaşımız Vagif Almuradov bildirib. O qeyd edib ki, Xarkovu tərk etmiş əhali artık geri qayıdıb. Herkes könüllü orduya yazılarak Ukraynanın müstəqilliyi üçün döyüşməyə gelir. Xarkovda herkes, Mehmet Bey'in dediği kimi, çok yüksek əhval ruhiyyədədir. Herkes savaş istəyir, herkes gedib savaşmaq istəyir, ölkəsini, torpağını, evini, açığını qorumaq istəyir. Xarkov bütün vətənpərvər oğullar bugün könüllü olarak orduya yazılıblar. Və Xarkovda, ümumiyyətlə, Xarkovun belə bir şeyi var. Yəni, Xarkovda bəziləri deyirlər, Ruslu əhali çoxdur, amma mən bu seçkilərdə iştirak eləmişəm. Karaşenkanın Cumhurbaşqanının seçkilərində ştabın üzvüydüm. Xarkovda ümumiyyətlə 65% Xarkov oblastında Ukraynalılar yaşayır, diğerleri Ruslar. Ama Xarkov şehrinin özünde Ruslar biraz yarı yarıdır. Bütün bunlara bakmayarak, Rusların əhval ruhiyyəsinin dəyişməsinə, Donbasda olan hadiselerin çok büyük təsirleri oldu. Gördüler ki, Rusiyanı müdafiə edən Ruslar Donbasda 8 il müddətində çəkmədiyi məşəqqətlər, görmədiyi zülmlər qalmadı. Və onlar da deyir, belə bir atalar misal var bizdə. Deyir ki, günün gələcəkdə necə bir bax gözü çıxan qarşına ki, sən düşün artıq, gələcəkdə günün necə olur. Ona görə Xarkovda olan Ruslar da artıq bu müharibəni istəmirlər, bu müharibəni lənətləyirlər və bugün Ukrayna ordu sıralarında Ruslardan Ruslara qarşı savaşanlar var. Özgürlük savaşı, vətən məhəbbəti, vətən qorumaq ve bu savaşlarda iştirak edirlər. Xarkovun, demək olar ki, Ukrayna ordusunun bütövlükdə bir məsələyə toxunmaq istəyirəm. Bu, hava hücumundan müdafiə sistemlərində zəiflik vardı. Amma keçən günkü NATO toplantısında şükürlər olsun. Ben buradan sizin vasitənizlə Sayın Erdoğan'a təşəkkür eləmək istəyirəm. Ən kəskin və doğru çıxışı, məncə, Türkiyənin Cumhurbaşqanı Sayın Erdoğan yaptı. Dün NATO toplantısından çıxan qərar hava sistemlerinde Ukrayna yığından sonra demək olar ki, o dağınca olduğu fare yavaş yavaş hərəkətə gəldi. Bugün artık bax, indi bu saatları bizim hava sistemindən müdafiə sistemleri, hava hücumundan müdafiə sistemleri vururlar. Onların attığı səslərlə beraber bizim PVO'ların da səsləri qarışıqdır. Ona göre intensiv ateşler kəsilmədən gedir. Yani Xarkovda vəziyyət budur və Ukraynanın demək olar bütün ərazilərində eyni vəziyyətdir. Xalq yadelli işğalçı düşmənə qarşı vuruşur və bu vuruşa hazırdır və xalq çox ayıq-ayıqdır. Bütün diversant və təxrib qruplara qarşı harada kimin nə şübhələndiyi məsələ var, səndən polisi orduyu arayıb və o adamları saxlayıb. Ve orada bizde o mürtəcə qonşularımızın fındıq deyə bilmirdilər, pındıq deyirdilər. Burada Ruslar polinitsi deyə bilmir, polinitsi, yani çiyələk, ancaq çiyələk. Ona göre onu hemen birinci sualları o olur. Bu sözü deyə bilmirsə, deməli bu adam o tərəfdən gəlibdir. Bax, vəziyyət budur.